Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar Fransa sənatında Dağlı Qaraqabağdakı qondarma qurumun tanınması məsələsinə baxılması ilə bağlı bəyanat yayıblar. Bəyanatda bildirilir ki, Azərbaycan dövləti və Heydər Əliyev fondu Fransa da çoxsaylı mədəni layihələr icra edib. Lakin bunlara baxmayaraq Fransa münaqişənin ilk günlərindən qərəzli mövqe tutur. Həbsdən azad edilən asala terrorçuları kütləvi şəkildə Azərbaycanlılara qarşı döyüşmək üçün Qarabağa göndərilib. Bəzi fransız şirkətləri ikinci Qarabağ müharibəsinin son anlarınadək Azərbaycanın işğal olunmuş ərazilərində qanunsuz fəaliyyət göstərməkdə davam edir. Bayanatda prezident Emmanuel Macron, digər siyasi fiqurların və fransalı mədəniyyət xadimlərinin anti-Azərbaycan çağırışları sadalanır. Bəyan edilir ki, Azərbaycan iqtisadiyyatına Emmanuel Macronun da etnik lobbilər, konkret olaraq erməni lobbisi tərəfindən əla alınması, öz fəaliyyətini erməni lobbisinin maraqları ilə uzlaşdırmaması haqqında məlumatlar bəllidir. Makronun Qarabağdakı dırnaqrası erməni dini və tarixi mədəni abidələrin qorunması vacibliyindən danışdığı halda, 2-ci Qarabağ müharibəsi zamanı ermənlərin hərbi cinayətləri nəticəsində 94 günahsız mülki şəxsin həlak olması barədə susması onun riyakarlığını bir daha göstərir. Emmanuel Makronun ermənlərə münasibətdə göstərdiyi can və şanlığın arxasında duran əsl səbəbləri tarix göstərəcək. Biz siyasi partiyalar olaraq bəyan edirik ki, indi də haqqı konkret addımlar atmaq zamanı yetişib. Fransa Sənatının Dağlı Qarabağla bağlı qətnaməsi qəbul olunacağı təqdirdə Açıq-aşkar işğalçılığı dəstəkləyən ölkə bundan sonra ATƏT-in Minsk qrupunun həmsədriliyindən uzaqlaşdırılmalı, Fransa ilə bütün siyasi-iqtisadi münasibətlərə yenidən baxılmalı, bütün mədəni layihələr dayandırılmalıdır.